Bütün diqqətlərin yönəldiyi Əfqanıstanda vəziyyət gərgin olaraq qalır. Artıq bu ölkədən təxliyə başa çatmaq üzrədir. Gələn həftə Taliban Əfqanıstanda yeni hökuməti açıqlayacaq. Taliban hərəkatının nümayəndəsi Zəbilullah Mücahidin sözlərinə görə səhiyyə, təhsil və Mərkəzi Bankın nazirləri təyin edilib. Əfqanıstanın insanların təxliyəsi başa çatmaq üzrədir. Belə ki, İspaniya vətəndaşlarının təxliyəsini başa çatdırıb. Ölkəyə son olaraq evakuasiyada iştirak edən İspaniya polisi və hərbiçiləri qayıdıb. Ümumilikdə 2200-dən çox vətəndaş təxliyə edilib. İspaniya Avropa İttifaqı ilə əməkdaşlıq edən əfqanları da qəbul etməyə hazır olduğunu bildirib. Böyük Britaniya insanların təxliyə olunmasını dayandırıb. Avqustun 14-dən başlayaraq Böyük Britaniya 15 min vətəndaşı təxliyə edib. Buna baxmayaraq Müdafiə Qərargahının rəisi Böyük Britaniyaya hüququ olan yüzlərlə sakinin Əfqanıstanda qaldığını açıqlayıb. Fransa isə əhalinin təxliyəsini avqustun 27-ci yekunlaşdırıb. Bundan əvvəl isə Polşa, Danimarka, Belçika təxliyə prosesini bitirib. Amerika Birləşmiş Ştatları isə Kabil hava limanından qoşunlarını geri çəkməyə başlayıb. Lakin Pentagonun sözcüsü John Kirby Kabildə qalan əskərinin sayını açıqlamayıb. Bundan əlavə Amerika Birləşmiş Ştatlar ordusunun general-mayoru William Taylor Nangarhar əyalətində pilotsuz təyyarənin zərbələri nəticəsində 2 işi döyüşçüsünün öldüyünü və bir nəfərin yaralandığını bildirib. Xatırladaq ki, avqustun 26-sında Kabil hava limanında törədilən terror aktı nəticəsində 200-dən çox insan dünyasını dəyişib. Terror aktlarına görə məsuliyyəti IŞİD qruplaşması öz üzərinə götürüb. Amerika Birləşmiş Ştatları isə partlayışların arxasında IŞİD ilə əlaqəli olan Xorasan qrupunun dayandığını bildirərək Nangarhar əyalətinə havadan zərbələr endirib.